Rusiya qüvvələrinin Zaporojiyə endirdiyi yeni zərbələrdə ondan çox insan həyatını itirib. Çoxlu sayda yaralının olduğu xəbər verilir. Onların arasında uşaqlar da var. Bu arada Kırımı Rusiya ilə birləşdirən Kerç körpüsündə partlayışdan sonra hərəkət bərpa olunub. Rusiya qüvvələri ötən gecə Zaporojiyə onlarla raket zərbəsi endirib. Mərmilərdən biri çox mənzilli binaya düşüb. Nəticədə ondan çox insan həyatını itirib, 50-yə yaxın yaralı var. Ukrayna Silahlı Qüvvələrinin Cənub Komandanlığının məlumatında isə Rusiyanın 80-dən çox hərbiçisinin zərərsizləşdirildiyi, 3 sursat anbarının və idarəetmə məntəqəsinin məhv edildiyi bildirilir. Yeri gəlmişkən, Rusiya Müdafiə Nazirliyi Ukraynadakı xüsusi hərbi əməliyyatlar bölgəsindəki Birləşmiş Hərbi Komandanlığın komandirinin dəyişdirildiyini açıqlayıb. Bu vəzifəyə ordu generalı Sergey Suravikin təyin olunub. 55 yaşlı general buna qədər Rusiyanın Suriya, Çeçenistan və Tacikistandakı qoşunlarına komandanlıq edib. Bu arada Kırımı Rusiya ilə birləşdirən Kerç körpüsündə partlayışdan sonra hərəkət bərpa olunub. Bu barədə Rusiya Baş nazirinin müavini Marat Husnillin məlumat verib. Sabah gün ərzində iki zolaqda hərəkətə başlayırıq. Baxış keçirdik və ikinci zolağın təmiri və bərpasının həcmini müəyyən etdik. Biz artıq inşaatçıları da yığmışıq. Ukrayna prezidenti Volodimir Zelenski də növbəti video müraciətində Kırım barədə danışıb. Təəssüf ki, bugün Kırımda hava buludlu idi. Amma nə qədər buludlu olsa da, Ukraynalılar nə edəcəklərini bilirlər. Onlar bilirlər ki, gələcəyimiz günəşlidir. Bu, işğalçılarsız gələcəkdir. Bütün ərazimizdə, xüsusən də Kırımda. Zaporojiya Atom Elektrik Stansiyasına xaricdən elektrik enerjisi axını isə dayandırılıb. Buna səbəb stansiyanı xarici enerji mənbəyindən elektrik enerjisi ilə təmin edən xəttin hücumlar nəticəsində zədələnməsi olub.